nəvəm də çoxdur. Hər şeyim çoxdur Allahdan. Neçə nəfər, neçə uşağım var? Tovuzun Əyyublu kəndində yaşayan Kərimovlar ailəsində öz qəbri büsat var idi. Ailə müəyyən bir vaxt ərzində bizim istəklərimizi də nəzərə almalı oldu. Bizim fikrimiz 102 yaşlı Səriyə nənədən uzun ömürlülər rubrikası ilə bir reportaj çəkmək olsa da, bizə maneçilik edən olmadı və hətta sevinclə qarşılandıq. Çox uzun ömürlü çəkmişdim. 102 yaşlı Səriyə nənənin onlardan bir çox cəhətlərinə görə fərqli olması gözümdən yayınmadı. Maşallah deyək, Səriyə nənənin evdarlığı da heç qız gəlinlərdən geri qalmır. Tovuzluların çox sevdiyi xəngəl onun çox sevdiyi yeməklərdəndir. Xəmir yoğurur, yuxasını yayır, hətta heç bir çətinlik çəkmədən bütün işlərini özü görür. Səriyə Kərimova 1918-ci ildə Tovuzun Düzqırıqlı kəndində anadan olub. Amma nə səbəbdənsə onun doğulduğu gün, ay qeyd olunmayıb. Ailə üzvləri onun ad gününü fəsillərə bölüb. Nəvə nəticələri 4 dəfə keçirirlər. Bugün qeyd olunan ad günü isə qış fəslinin payına düşəndir. İndi evdə nənənin hələ ki nəvə nəticələrinin bir hissəsi görünür. Nənənin 45 nəvəsi, 56 nəticəsi, 6 kötücəsi, 7 oğlu, 6 qızı var. Nənənin gəlinləri deyir ki, nənənin qazanı, biş-düşü həmişə ayrı olub. Onun xörəyi yalnız nehrə yağı ilə bişir. Bunu nəvələri də təsdiq edir. Nənə ailədə özünə qarşı böyük sevgidən də bəhs etdi. Mənə yaxşı baxıblar, dedi. Bu materialı həm də ona görə işlədik ki, böyükləri sevin, onlara diqqət göstərin ki, onlar da sizinlə olsun. Necə deyərlər, valideynə hörmət imandandır. İndi onda belə icad idi, indiyə baxma, indi yaxşıdır, indi hər şey bolluqdur, hər şey var. Valla çörək də tapmırdı cəmaat yeməyi o vaxtları, müharibə vaxtları çörək də tapılmırdı. Zorla cazadan özünü dolandırırdı, həm indi sağ olsun, hər şey var, əlini nə yatırsınsa var, əlini nə yatırsınsa var, çox yaxşıdır. Nəvələrim də yaxşıdır. Oğlanlarım da yaxşıdır, hələ belə o aralı oğlanlarım da yaxşıdır. Hələ bir dəfə onlar bana bircə kəlmə söz demişlər ki, mənə xətirmə deyir. Yox, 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 yox. Çox yeməyim oldu ki, özüm bilirsən ki, nəhrə yağı yiyirəm. Hə, bax, indi də sizin nəhrə yağı. Ayrıca pişmişim olur, ayrıca xörəyim olur, özcəzim pişirirəm, yerə gəlim pişirir, deyir Allah yiyir. Baxın, hər şey, xamır qatıram mı, çörək pişirirəm mi, ondan sonrasında oradan bir vedara su gətirirəm mi, özümə çay çüzürəm mi? Be, işdir mi bunların? Hamısı işdir, qada qadım, işdir, hamısı. Hamısı iş.